Abşeron dairəvi dəmir yolu marşrutu üzrə hərəkət edən qatarların hərəkət cədvəlində dəyişiklik edilib. Dəyişiklik Nazirlər Kabineti yanında Operativ Qərargahın Ölkə Ərazisində Koronavirus İnfeksiyasının Geniş Yayılmasının Qarşısının Alınmasına dair əlavə tədbirlər haqqında qərarına uyğun olaraq edilib. Abşeron dairəvi dəmir yol xəttində hərəkət edən qatarların sayı azaldılıb və qatarlar karantin günlərində fəaliyyətini davam etmək zərurəti yaranan müəssisələrin əməkdaşlarının işə gəliş-gəlişini təmin etməsinə xidmət göstərəcək. Yeni qrafik aprelin 1-dən karantin müddəti bitənədək qüvvədə olacaq. Qatarların hərəkət qrafiki ilə daha ətraflı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin internet səhifəsində tanış ola bilərsiniz.